COP29 müddətində hər hansı məhdudiyyət, qadağa və SMS icazənin tətbiqi nəzərdə tutulmur. Bu barədə COP29-un baş icraçı direktoru Elnur Soltanov COP29 müddətində evdən çıxmaq qadağasının və SMS icazələrin tətbiq ediləcəyinə dair fikirlərə münasibət bildirərkən deyib və qeyd edib ki, bu məlumat tamamilə dezinformasiyadır. İctimaiyyəti bu kimi dezinformasiyalara inanmamağı və yalnız rəsmi qurumlar tərəfindən verilmiş rəsmi məlumatları əsas götürməyi xahiş edir deyə Elnur Soltanov əlavə edib.